Bəlkə bu tadayam, qəşəng bir dənə. Baxın, bax, o yer mən, o yerdə nənətlər əldə etmişəm. Hər kəsin sevimlisi, orijinaldır ya biləsiniz. Skandal. Əslində düzdürmü? Orijinalıdır. Orijinaldır. Burada orijinal, orijinal qəşəng-qəşəng. Deməli testerlər də var. Gəlin götürün. Burada Elnur müəllim var, sahibidir. Və yaxud oğlu olacaq. Dünənki Rəhmə xanım göndərib. Elnur müəllim deyib ki, Rəhimə xanımın adından gələn izləyicilərə hardasa endirim olacaq. Baxın, görün nə qəşəng Coco Chanel-lər var. Skandal var. Burada Dubai versiyaları da var, ha biləsiniz. Elə bilməyin, yəni Dubai versiyaları var. Məsəl üçün Libre-nin Dubai versiyası var, sizin sevimli Libre-nizin. J'adore. Buralar amma əslidir. Əsli və belə deyək də, baxın, Casamarati-lər var, J'adore var. Əsli var, əslinin testerləri var. Bu da mənim skandalım, gəlin alın. Sonra sizə deyəcəm, iyi necə idi. Hər kəsin sevimli skandalı. Mən şirin ətirlər, qurman ətirlər sevdiyim üçün skandal gətirdim. Gəlin alın. Nə yasamaldadır? Bu da mənim bir izləyicim var Instagramda. Xanımın adı yadımda deyil. Bilmirəm, Güneldir xanımın adı. Ya nədir? Baxırsa, əgər idollar var burada. Yəni, əsildir. Orijinal tester. Və orijinal tester olmayanın fərqlidir. Bu tester də, hə, tester demonstration-dır. Yəni, ətri də eynidir, eyni şeydir. Baxın, əsli də var burada. İstəyirsiniz əsli. Əsli biraz testerindən baha olur, bir tıq. Yəni, eyni şeydir. Prosta not sale-dır, satış üçün deyil. Amma mağazalar satır ki, ucuz başa gəlsin. Burada da var. Valla, bilmirəm, yadımda deyil, hansı izləyicim idi. Və bilirdim ki, yeni yasamalda yaşayır. Gəlsin yeni yasamalda 77-nin axırında, Albalı uşaq baxçasının yanında buta var. Gəlsin, alsın. Düzdür, bir dənə butanın bir dənə xasiyyəti var. Taq eləsəm də heç nə paylaşmır. Ey, Banu, əstəxra, buta deyirəm. Banu, Banu, mən niyə buta demişəm? Banudur, Banu. Banunun bir dənə xasiyyəti var, heç nə paylaşmır. Amma gəlin, alın. Mən niyə buta dedim, bilmədim. Üzürlü sənə olsa, taq eləyəndə Banu deyirəm. Rəfə xonuça gəlib, naib qardaş da satırlar. 12 manat dedi, deyəsən 12 manatı gəlin. Geçin alın. Mən alardım ya məmnuniyyəti. Biz də Səlim onu qırıb tökəcək. Amma siz gəlin alın. Deyir səmənlilər. Novruz gəlir, yaz gəlir. Bir əlində saz gəlir. Və İsrail qardaşlar təlma dedi ki, bir yer vardır. Optim götürüb, sən istədiyin yerindən yoxdur. Sabah alarsan, dedim, okey. Sabah alaram inşallah. Görün, nə yaxşıya göstərəcək. Gəlir çərəzdə, bizim yollardan qorxmuyor. Nə vaxtsa düzəlcək. Görün, nə geçən düzəldiblər. Necə xeyir Gəlirsiniz, nə qəşəngdir pişiklər üçün. Pişik üçün yer də düzəldiblər, su da düzəldiblər. Gəlirsiniz 77-nin son dayanacağında. Düşürsünüz, yasamalda, yeni yasamalda yaşayan və yaxud deyil kim istəyirsə. Gəlirsiniz və oradan soruşursunuz, Albalı uşaq baxçası haradadır? Albalı uşaq baxçasına gedən yolda, görəcəksiniz, bayaq çaşmışam, bağlamaya buta deyirəm. Buta aptek var və buta aptekla mənim o yolu düzəltdirib başa çıxa bilim hədiyim üstündə. Mübarizələr apardığı maniyələr olan yerdə, üzbə-üzündə butanın Banu parfümeri var. Düzdür, Banu nə qədər deyirəm, sahibi paylaşımlar etmir. Yəni, səhifəsində görə bilməzsə, amma çox gəzər məhsullar var. Mən özüm də oranın alıcısıyam, indi göstərərəm yadımdan çıxması ardadır. Bizim ölkədə ara məsafə söhbəti yoxdur, indi bu döndü, yapışmışdı bir-birinə, oynan bu. Ara məsafə söhbətini bizim sürücülər... İstəyir yük maşını olsun, istəyir adi, ara məsafə söhbətini bilmirlər bizim sürücülərin əksəri. Bilirləri, bilməməzliyə vururlar. İndi ara məsafə oldu, bayaqlar bir-birlərinə dirəşmişlər. Gör, bu dönür, o da gəlib dirəşdirib. Nə olar, dövlət yol polisi kimə gəldi verməyində sürücülük vəsiqəsi? Hot doglarımız da hazır, yey. Bunları yanımızdakı Banu parfümdən qəşəng bir parfüm aldım, skandal ətrim. Hər kəsin sevimlisi skandal ətrim. Mamamın da xoşuna gəldi bu arada, evdə vurmuşam. Biz də unpacking edirəm, amma açıb baxmışıq. Belə bir bunun cürbəcürü olur, qırmızısı olur, qarası olur, yanılmıramsa çəhrəsi olur. Məndəki lip parfümüdür, Jean Paul Gaultier-nindir. Amma baxın, bu testerdir. Mən həmişə mağazalardan tester almağa üstünlük verirəm, çünki testerin qiyməti... Daha ucuz olur, ən böyük boyu olur. Hətta mən sizə deyim, qalıcılığı daha yaxşı olur.
Bu əslində böyük mağazalarda izləyici nəymiş? Alıcılara təqdim olunur ki, iyiliyi balsınlar, amma balaca mağazalarda yaxşı ki, satışa çıxardılar. Çünki daha ucuz başa gəlir. Normalda gedin baxın görün, Adorda, Sabina'da bu neçəyədir, Banu Parfümdə neçəyədir, hətta testerları digər mağazalardan qat-qat ucuzdur. Deyəsən 80 manat civarındadır. Dediyiniz orijinal ətirləri, Dubai və bundan əlavə Dubai ətirlərini, orijinal ətirlərin, deməli orijinal ətirlərin belə testerlərdə not for sale yazılanların Banu parfümündən tapa bilərsiniz. Amma Banu parfümünün səhifəsində çox paylaşım yoxdur. Instagramda az paylaşım var. TikTok'da heç paylaşım yoxdur. Amma yaxınlaşırsınız 77-nin son dayanacağına. Oradan dediyim kimi Albalı uşaq bağçasına tərəf getdikdə görəcəksiniz ki, Buta aptek var. Buta aptekinin üzbəüz sırada görəcəksiniz Banu'da. Elnur müəllimə, yəni sahibinə deyərsiniz ki, və hərdən də oğlu olur. Deyərsiniz ki, Elnur müəllim bilir, oğlu olarsa Rəhmə xanımın izləyicisiyik. Onda sizə hardasa endirimlər olacaq. Endirimi mən də sevirəm. Və keçək ətrimizə. Açırıq. Mən bu skandalın, yəni ki, ambalajla qablaşdırılmasına bayılıram. Bəlimdə qaldı. Bu qadın ayaqlar görürsün. Tərzində durmuş qadın ayaqları. Bayaq mən evdə bir damcı vurmuşdum. Mama dedi ki, əvvəl hiss eləmirəm, daha sonra. Mama da hətta dedi ki, əvvəl doşab iyi gəl. Sonra dedi, nə qəşəng iyi var bunun. Mama mən qədim insan olduğu üçün əvvəl dedi, doşab iyi gəl. Qurman ətri də saymaq olar, amma tam qurman deyil. Bunu həm sərin, həm gül ətri sevən, həm şirin ətri sevən, həm soyuq ətir sevənlərin hansı sevəcək? 7-24. Həm iş, inapir, mir, ifpir, nəsə belə bir söz var. Yəni, həm gəzməyə gedəndə istifadə edə bilərsiniz, üzərinizdə gəzdirə bilərsiniz. Həm işə gedəndə, həm gündəlik həyatınızda 7-24, 365 gün. 4 ildən bir 366 gün çəkə biləcəyiniz, istifadə edə biləcəyiniz. Skandalının buralarda ardasa qoyaram. Skandal ətrinin yaradıcıları tərkibində jasmin, karamel, duz və vanil olduğunu deyir. 2022-də deyəsən istehsal olunub. Getdikcə açılan ətirlərdə, açıldıqca da tam incə, incə şirin. Mən burada jasminim, yəni ki, belə yaz güllərinin, yaz çiçəklərinin ətrini eşidirəm. Vanili eşidirəm, hətta mama dedik, vanil bilirsiniz də, varinyalarda da şaflarda olan. Karameli də, haradasa karamellə duz da olduğu üçün, haradasa azacıq haradasa Snickers dadın eşitmək olar notlarını, amma əsasən jasmin və az dərəcə şirinlik verən vanil karamel. Yəni ki, çox gözəldir. Gedin, alın, zövqünüzə uyğun olan hansı ətri istəyirsinizsə Banu parfümdən və ən əsası unutmayın, mənim adımdan desəz. Onsuz da büdcəyə uyğundur. Bütün büdcələrə uyğundur. Daha başqa mağazalardan həm özləri, həm testerları daha ucuz da olsa mənim adımdan gələn hər bir kəsə ayrıca endirim var. Bunu unutmayın. Bilirsiniz ki, mən bir parfüm manyakıyam. Mən bu ətri bəyənmişəm. Ola bilsin ki, bu ətir sizin zövqünüzdə ola bilməsin. Yəni ki, elə ətirlər var, millət onu tərifləyir. Mənim zövqümdə deyil, amma o demək deyil, o ətir pisliyə yaxşıdır. Yəni, mən bu ətri bəyəndimsə, ümumiyyətlə, Banu parfümü bəyəndimsə, deməli, məsləhətdir. Siz bilirsiniz ki, mən özümə rəva görmədiyimi heç nə vaxt sizlərə rəva görmərəm. Hətta mənim canım ciyərim Ayla'da o günləri mənim məsləhətimlə gedib düz 3 dənə ətir, orijinal ətir testiri alıb, bəyənib. Əminəm ki, bəyənib. Ayla mənim izləyicim idi, sonra dostlaşmışıq, həm də qonşumdur, qəşəng bir gənc xanımdır. Aylə, salamlar. Yəni, gedin Banu parfümdən rahatlıqla əldə edin. Hello, Səlim sevinir, gedir içəri. Lüftəki bağlansa xoşbəxt olarıq. Belə, bunu, bunu soladan almışdım. Christ. Firmanada həmişə unuduram. Cristabella'da, Cristabella'da. Bəzəndi, düzəndi. Və gedirik. Hoppalar. Niyə belə qalır? Düzəldim. Necə bağlamışam, heç özüm deməm. Səlim deyib, bu halda gedir ona görə. Yolda bağlaya-bağlaya gedim. Sizləri sevirəm, hətta qalın necə deyərlər. Səlimlə gəldik, ayağının altına baxana qurban. Orada elə qəşəngdə baxın, oğlanlar top vurur. Yəni, qızlar da vura bilər, yəni problem yoxdur. İnsanlar top vurur, orada nə bilim, sürətlə olur. Elə içində boks oyunu da olur. Və gəldik, çıxdıq biz bu qəşəng. Burada arzum da var, baxın. Bizim yanımızdakı arzumu bağladılar inşaatçılar. Bu Silvanın elə qəşəng gümüşlər olur, çox da belə yaxşı qiymətə, amma İnstagramı falan yoxdur. Həh,
Gəldi, çıxdıq festivaldır, nədir satışlar markasıdır, nədir. Mən buna qışda da, yayda da, payızda da həmişə istəyirlər. Soğuk əllər istəyir, ürəklər deyir, amma bu dəfəki ayrıdır. Adı. Nədir? Donqal əlimdə baha. Ha, topraq, torpaq əlimdə bahar. Ha, torpaq əlimdə bahar ürəyimdə. Mən də 105 dəfə oxudum. Yani, torpaq əlimdə bahar ürəyimdə. Baxın, bu şeyi xoşladım mən. Bu gözəl kolanı xoşladım mən. Nə var? Keçən buradan gelmişdik. Bu musiqiyə görə YouTube məni bloklayacaq. Gərək oturum şey edeyim. İndi sabahları bura bir dolu olsun, bir də axşam bura bir dolu olsun ki. Golden Rose, mən Golden Rose'a baxıram, bax. 3 dənə bundan aldım, 3-ü 10 manata başa gəldi. Sonra sirkə var idi burada, baxın. 7 manat 50 qəpiyə. Sonra belə aldım, aha, bir bundan. Sonra bir dənə bundan aldım 2 manata. Hanım bir dənə də 3 manatlıq pavadı mənə hədiyə qoydu, sağ olsun Golden Rose. Deməli, konsilerlə, orada pomadanı mənə xanım hədiyə elədi. Daha sonra deyəsən ki, göz karandaşı soruşunu istifadə edirsiniz. İçəridən dedim, hə, edirəm, niyə edirəm. Göz karandaşı, bir də deyəsən, nəsə başqa bir karandaşı idi, nə idi, hədiyə elədi. Sağ olsun, Golden Rose. Sevirəm Golden Rose'u. Gəlin burada, bu yarmarkada Golden Rose'u alın. Burada endirimlər var. Hamısı da orijinaldır, əlbəttə ki. Golden Rose'un öz mağazasıdır. Orijinal mallar sadəcə festivalda satış yarmarkasında olduğu üçün endirim dədir. Unpacking edər qevdə, okey? Ola bilsin unpacking-i TikTok-da edim, ola bilsin həm TikTok-da, həm burada bakacağım. Bakarız işte, bakarız. Donald, görək bunu hardan başlayırlar? Hər dəfə yadımdan çıxır. Okey, Azərbaycanca və burada yemək. Və indi dondurmaları falan seçəcək. Səlim, düşəcək, tutmunu normal. Bir saniye Səlimlə bacara bilmirəm. Ah, yox, dondurma. Mən bu dondurmanı tapa bilmədim axı. Hə, dondurmalar buradadır. İndi özümə dondurma seçəcəm. Dondurmalarımız gəldi. Səlim orada yiyir. Səlimi çəkməyim, mən də burada. Sevimli şaz elimizdik. Yine sevimli filan dönərimizi sipariş verdik. Hətta bir görəndə salam deyicə, sən də deyicə. Amma bir başqa asistent gəldi, deyir, hello. Deyirəm ki, mən zakaz vermişim. Baxın, sən də Məni Slavyanlara oxşadırdılar, amma xəricilərə oxşadan olmamışdı. Sənin buranı sındırır, mənə xəricisi almasa əl çəkməyəcək. Eləmə aşkım. Bizim dönərimiz gəldi, bu da Səlimin dönəri. Səlim yiyir. Sənin müəllim kef eləyir. Esifay keki deyəm, bu sumkadan çox xoşum gəldi. Baxın, görün nə qəşəngdir. 29 manat 99 qəpiyə 30. 30 manat. Elə qəşəng sumkadır, material da yaxşıdır. Yəni, 30 manat üçün yaxşıdır. Gəli yayda gəlmək edin. Sumkam yoxdur ha. Burada da belə qəşəng kortiçikalar falan var. Esivay kekini mən sevirəm əslində. Qəşəng olur, baxın. Nə var? Bu belə kortiçikalar var. Hətta bundan. Baxın. Bununla kombin etmək olar. Deqam. Kombini göstərə bilsəm, Səlim icazə versə. Baxın, bu ilə kombin etmək olar. Keçən, keçən, xoşum gəldi. Yuqqal 40 manatdır. Köynəkdə 26 manatdır. Endirimə gələndə alıb ikisində kombin eləmək olar. Yəni, mən endirimi sevirəm, mən belə də almaq olar, problem yoxdur. Koftadan var, elə rahat koftu çıxadı. Hələ mən də Bakı 2-də almışdım. Mən neçə almışdım yadımda deyim, burada 22.99-dur. Əvvəl elə bildim, burada konsert filan olacaq. Dedilər, yox, Hindistan gəlib klip çəkdirməyə. Həyatsızdanı silahla təmin edən Hindistan Azərbaycanda klip çəkir. Çəkirlər, klip çəkilişidir Hindistanların. Görək, harada nə çəkirlər, nə oynayırlar. Ondan kliplər maraqlı olur axı. Çəkilişidir, baxın. Love story kliplərindən. Bu
sizin için klipleri göstərə bilir mi? Deyək, 4-ə salaq, 1-ə salaq, 2-yə salaq. Sən çox böyük göründü. Baxın, 4-lə çəkim sizə. Klip çəkir Hindistan. Deyəsən, aktyorlar da özlərinin də yanılmıramsa. Çünkilər cazı versin. Klip çəkərim. Klip gün çəkiliş prosesini. Burada da onların adamlarıdır. Burada da burada gördüyünüz gibi klip çəkirlər. Torpaq əlimdə, nə bilim nə. Qəşəng bir yerə gəldi. Baxın, orada da qəşəng bir dekorasiya var, dekorasiya var. Qəşəng, qəşəng. Görək, bəlkə Səlim icazə versə, şəkil çəkdirərik.